orta məktəblərdə səsli dərslik layihəsinin tətbiqinə başlanılıb. 6-cı sinif ədəbiyyat dərsliyindəki mətnlər televiziya, radio diktorları və qiraətçilər tərəfindən yüksək səviyyədə səsləndirilib və bu elektron tədris resursları səsli dərslik.az saytına yerləşdirilib. Mən səndən bir yaşıl budaq istədim. Sən mənə bəxş etdin zümrüd meşələr. Ölkəmizin təhsil sistemində unikal layihənin tətbiqinə başlanılır. İlk dəfə olaraq səsli dərsliklərdən istifadə edilir. Ayağı yalın, yolunda can qoysam yenə az olar. Bəlkə buna görə əzəmətlisən. Daha çox görmə məhdudiyyəti olan şagirdlər üçün nəzərdə tutulan layihə, 6-cı sinif şagirdlərinin ədəbiyyat dərsliyindəki bədii mətnləri rahat bir şəkildə öyrənmələrini təmin edəcək. Təhsil Nazirliyinin maliyyə dəstəyi ilə ərsiyə gəlmiş layihənin hazırlanmasına 5 ay zaman sərf edilib. 6-cı sinif ədəbiyyat dərsliyində hal-hazırda olan bütün mətnləri, bədii mətnləri və eləcə də yazıçı və şairlərin həyat və yaradıcılığı haqqında verilən informasiyalar yüksək bir şəkildə səsləndirilib, səsli dərsli az saytına yerləşdirildi. Bu sayt vasitəsilə bizim məktəbli şagirdlərimiz, yəni məktəbdə təhsil alan şagirdlərimiz, eyni zamanda görmə imkanları məhdud olan şagirdlərimiz özləri, valideynlərinin köməyi ilə həmin sayta daxil olaraq həmin mətnləri dinləyə, eyni zamanda telefonlarına, planşetlərinə, kompüterlərinə yükləyib internet olmayan bir məkanda da eşidərək öyrənə bilərlər. Layihə rəhbəri Novfər Şirinov deyir ki, bu addım nəinki görmə imkanları məhdud, eyni zamanda bütün şagirdlərin dərslikdəki bədii mətnləri eşidərək öyrənməsinə, sözləri düzgün tələffüz etmələrinə və natiqlik qabiliyyətlərinin inkişafına xidmət edəcək. Ümumilikdə səsli dərslik Azərbaycanla birlikdir. Buna qədər səsli kitablar olub və s. səsləndirilib, şeirlər səsləndirilib, təbii ki, romanlar belə səsləndirilib. Amma orta məktəb dərsliyi olaraq bu şəkildə səsləndirilməsi birlikdir və elmi əsaslara söykənərək hazırlanmış birlikdir və düşünürük ki, bundan sonra da digər dərsliklərə də şamil etmək olar, təkcə ədəbiyyat dərsliklərinə deyil, bunu eyni zamanda ingilis dili dərsliklərinə tətbiq eləmək olar, tarixə tətbiq eləmək olar, beləcə digər humanitar fənlərə bu şəkildə tətbiq eləmək olar. Novfər Şirinov deyir ki, layihənin effektivliyi qarşıdakı dövrdə tam aydın olacaq və bundan sonra digər fənlərdə də bu metodun tətbiqi mümkün ola bilər. Bir damət şaha belə cavab verir. Şeyx Bəhayədə günah yoxdur.